Heç tanıdığım gündən hər zaman bütün problemlerin həllini tapar. Xəstənində belə problem yoxdur. Keçib gidəcək deyər insanları yalnız güləriz görmək istər. Hər zaman hamını süfrə başına yığar. Həmin süfrəni şəxsən özü açmaqdan zövq alar. Bütün arzularında İrəvana getmək istərdi. Türkistan az xəbər verir ki, bu sözləri xalq artisti Mehriban Zəki dəhşətli qəzadan həyatını itirən əməkdar incəsənət xadimi Oktay Əliyev haqqında sosial şəbəkə hesabında yazıb. Hər zaman hayküylü coşub daşan Oktay həmin an səsi belə çıxmadı. Bu dəfə Dilara ilə mən qışqırdıq. Oktay, Oktay, Oktay. O isə susurdu. O susurdu. Maşın çevrilirdi. Bu sadəcə qəzavi qədər idi. Mən sağalacam. Qolum da, qabırqalarım da pitləşəcək. Üzüm də bərpa olacaq. Dilarə də inşallah özünü toparlayar. O çox güclü qadındır. Amma Oktay əbədi susacaq. Allah sizə rəhmət eləsin, Oktay. Martın 22-si belə yazıldı. Bizim üçün deyə Mehriban Zəki bildirib.